Salam uşaqlar, biz bugün sizinlə faiz mövzusu haqqında danışasıyıq. 5-ci sinifdə tamamilə faizin tərifindən söhbət gedir. Faizin başqa məsələlərinin daha dəqiq 6-cı sinifdə öyrənəsiyik. Deməli, faizi keçməmişdən qabaq faizə. Burada belə bir şeyi nəzər almaq lazımdır ki, riyaziyyatda bütün dərslər hamısı bir-birinin əlaqəlidir. Ona görə də biz əvvəlcə ədədin hissəsinin tapılması mövzusunu təkrar edək. Məsəl üçün, bizə belə bir misal verir. Deyir ki, 20 ədədinin 4-də 1 hissəsini tap. 20 ədədinin 4-də 1 hissəsini tapmaq üçün biz bilirik ki, 20-ni 4-də bölüb 1-ə vurmaq lazımdır. Bu isə 5 eləyir. Sonra 4-də 1 hissəni biz onluq kəsirə çevirək. 4-də 1 hissəni onluq kəsirə çevirmək üçün surət və məxrəci elə də vurmaq lazımdır ki, bu məxrəcdə 100 alınsın. O da bərabərdir 100-də 25. O da bərabərdir 0,25. 20 ədədinin indi yenidən 0,25 hissəsini tapmaq lazımdır. Bunun üçün biz 20-ni 0,25-ə vururuq və vurma nəticəsində görəsik ki, yenə də 5 alınmış oldu. Deməli, ədədin adi kəsirlə verilmiş hissəsini tapmaq üçün 5-ci sinifdə məxrəcə bölüb surətə vurmaq lazımdır. Onluq kəsirlə verilmiş hissəsini tapmaq üçün isə ədədi həmin onluq kəsirin özünə vurmaq lazımdır. Çünki burada onsuz ki, məxrəcdə 100 var. Deməli, bu qaydaları yadımıza salandan sonra indi keçək faizə. Deməli, ədədin hissəsini yaxşı başa düşən uşaq faiz məsələlərini rahatlıqla işləyə bilir. Deməli, indi faiz nədir? Deyirik ki, ədədin 1% hissəsinə 1 faiz deyilir. Bərabərdir 1 faiz. Faiz xətt və yuxarısında və aşağısında kiçik dairəciklərlə işarə olunur. Deməli, bu faiz işarəsidir. Əgər ədədin 1% hissəsi 1 faizdirsə, bunu tam dəqiq başa düşmək üçün gəlin 103 kvadrata baxaq. 103 kvadratda baxın, qırmızı hissə 1 dənədir. Yəni 100 dənə kvadratdan 1 dənəsi qırmızı rənglənmişdir. Yəni bu o deyən sözdür ki, 1% hissə və yaxud da bərabərdir 1 faizi qırmızıdır. Çəhrayı 2 hissə rənglənmişdir. Bu da 2% hissə, o da bərabərdir 2 faizi çəhrayıdır. Qəhvəyi 3-dür. Onda 3% bərabərdir 3 faizi qəhvəyə rənglənmişdir. Sarı 5 dənədir. 5% o da bərabərdir 5 faiz sarı. Göy rəngdə olan hissə isə 10 dənədir. Bunu biz belə də göstərə bilərik. 10% o da bərabərdir 10 faiz. Deməli, göy rəngdədir. Deməli, ədədin faizini tapmaq üçün həmin ədədi 100-ə bölüb 1-ə vurmaq lazımdır. 100-ə bölüb 1-ə vurmaq onun 1 faizini tapmaqdırsa, 5 faizini tapmaq üçün isə 100-ə bölüb 5-ə vurmaq lazımdır. 12 faizini tapmaq üçün 100-ə bölüb 12-yə vurmaq lazımdır. Ədədin faizini tapmaq üçün onun hissəsini də tapmaq olar. Necə? Deməli, biz ədədi hissəyə çevirək. Daha doğrusu, ədədi faizə, faizi ədədə çevirmə qaydalarına baxaq. Deməli, tutaq ki, bizə verilir ədədin 5-də 1 hissəsi. Ədədin 5-də 1 hissəsini baxaq görək neçə faiz. Ədədin 5-də 1 hissəsi neçə faiz olduğunu bilmək üçün bunun surət və məxrəcini elə ədədə vurmaq lazımdır ki, məxrəc 100 alınsın, yəni 20-yə. Surət və məxrəcini 20-yə vursaq, bu eləyir 20%. O da bərabərdir. Bax, 1%-ə 1 faiz yazmışıq. 2%-yə 2 faiz. Onda 20% də olur 20 faiz. Deməli, ədədin 5-də 1 hissəsini tapmaq, onun 20 faizini tapmaq deməkdir. Və yaxud da ki, ədədin 20 faizi onun 5-də 1 hissəsinə bərabərdir. Ona görə də belə bir nəticəyə gəlmək olar ki, ədədi
faiz və faizi ədəd şəklində göstərmək olar. Məsəl üçün, burada biz 5-də 1 kəsrini faizə çevirdik. Oldu 20%. Sonra bir dənə başqasını çevirək. Məsəl üçün, 4-də 3 hissəni. 4-də 3 hissəni faizə çevirmək üçün surət və məxrəci elə də vurmaq lazımdır ki, yenə məxrəc 100 olsun. Bərabərdir. 4-ü 25-ə vuranda 100, 3-ü də 25-ə vuranda 75. 100-də 75 isə onun 75 faizidir. Sonra, adi kəsirləri faizə çevirdik. İndi isə onluq kəsirləri faizə çevirək və qaydanı təkrarlayıq. İstənilən adi kəsri, istənilən onluq kəsri, istənilən natural ədədi faizə çevirmək üçün onu 100% vurmaq lazımdır. Əsas qaydamız budur. Məsəl üçün, deyirəm ki, 0,25-i faizə çevir. Faizə çevirməkdən ötürü 0,25-i 100% vururuq. Bu isə eləyir 25%. Məsəl üçün, 1,2 ədədini faizə çevirdiyi 1,2-ni faizə çevirmək üçün, yəni onun böyründə faiz yoxdur. Faizə çevirmək üçün 100% vurmaq lazımdır. 1,2-ni 100-ə vuranda eləyir 120%. Bir də təkrarlayaq, ədədi faizə çevirmək üçün onu 100% vurmaq lazımdır. İkinci qaydamız isə faizə ədədə çevirmək qaydasıdır. Faizə ədədə çevirmək də bu əməliyyatın tərsi olduğuna görə onu 100% bölmək lazımdır. Məsəl üçün, 22% deyirəm, ədədə çevir. 22% ədədə çevirmək üçün 22% 100% bölürəm. Burada faizlərdə ixtisar gedir, qalır 22 böl 100 və hər ikisini 2-yə ixtisar eləyəndə 11 böl 50. Deməli, ədədin 50-də 11 hissəsini tapmaq, onun 22%-ni tapmaq deməkdir. Və yaxud da ədədin 22%-ni tapmaq üçün onun 50-də 11 hissəsini tapmaq olar. Başqasını yazaq. Məsəl üçün, 18% deyirəm, ədədə çevir. Yəni, 18%-i bu səfərdə 100%-ə bölürük. Yenə də faizləri ixtisar gedir, qalır 18 böl 100 və bunlar da 2-yə ixtisar gedir, 9 bölünsün 50. Yəni, ədədin 50-də 9 hissəsini tapmaq, onun 18%-ni tapmaqla eynidir. Bu qaydaları biləndən sonra faizi daha asan hesablamaq üçün bir də nəyə başa düşmək lazımdır? Bütöv ədədimiz 100%-dir. Əgər bütöv ədədimiz 100%-dirsə, həmin ədədin 10-da 1 hissəsi 100 bölünsün. 10, baxın. Deməli, bütöv ədədimiz 100%-dir. Onun 10 dənə hissəsini tapmaq üçün, deməli, yazası yox, 100-də 10. 100-də 10 yazanda burada sıfırlar ixtisar gedir, qalır 10-da 1. Deməli, ədədin 10%-ni tapmaq, onun 10-da 1 hissəsini tapmaq deməkdir. Ona görə də biz istənilən ədədin 10-da 1 hissəsini, daha doğrusu 10%-ni, 100-də 10 bərabərdir, 10%-ni tapmaq üçün biz həmin ədədi 10-a bölməliyik. Həmin ədədi 10-a bölməliyik. 25%-ni tapaq gəlin. 25%-ni daha asan yolla tapmaq üçün nə etmək lazımdır? 25%-ni daha asan yolla tapmaq üçün yazırıq belə. Deməli, 100-də 25. 100-də 25-i bilirik ki, bu bizim 25% ədəsidir. Və 100-də 25-i 25-ə ixtisar eləsək, bir də yazaq. 100-də 25-i 25-ə ixtisar eləyəndə qalır 1 böl 4. Yəni, ədədin 25%-ni tapmaq üçün həmin ədədi 4-ə bölmək lazımdır. Deməli, 4-ə bölmək. Ədədin 10%-ni tapanda 10-a bölürük, 25%-ni tapanda isə 4-ə bölürük. Sonra 20%-ni də bunu bu qayda ilə göstərmək olar. Ədədin 20%-ni tapmaq üçün 20%-ni ixtisar eləsək qalır 5-də 1. Yəni, 20%-ni tapmaq üçün ədədi 5-ə bölmək lazımdır. Bunları konkret olaraq belə də yazmaq olar. 1%-ni tapanda 100-ə bölürük. 5%-ni tapanda 20-yə bölürük. 20%-ni tapmaq üçün ədədi 5-ə bölürük. 25%-ni tapmaq üçün 4-ə bölürük.
50%-ni tapmaq üçün ədədi 2-yə bölmək lazımdır. 75%-ni tapmaq üçün isə 4-ə bölüb 4-ə bölüb 3-ə vururuq. Deməli, bu qaydaları yadımızda saxlasaq, faizi hesablamaq bəzi misallarda daha rahat olacaqdır. Bunların daha indi dediklərimizi bir neçə misal üzərində izah eləyək. Məsəl üçün, misal 1 deyir ki, 150-nin 12%-ni tap. Bunun üçün biz 150-ni 100-ə bölüb 12-yə vurmalıyıq. 150-ni 100-ə böləndə eləyəsdir 1,5 vur 12. 1,5-i də 12-yə vuranda eləyir 18. Deməli, 150-nin 12%-ni tapmaq üçün 150-ni 100-ə bölüb 12-yə vurduq və cavab 18-dir. İkinci misalımız. Deyir ki, ədədi, məsəl üçün deyir, 38-in 20%-ni tap. 38-in 20%-ni tapmaq üçün asan yol 38-i, deməli, əgər qısa yolumuzu bilmiriksə biz, 38-i 100-ə bölüb 20-yə vurmalıyıq. Amma biz əvvəlcə dərsin izah eləyəndə dedik ki, 20%-ni tapmaq üçün sadəcə olaraq 38-i 5-ə bölmək kifayətdir. 38-i 5-ə böləndə 38-də 5, 7, tam 10-da 6. Deməli, 100 bölünsün, 38 bölünsün, 100 vurulsun, 20-də 7, tam 10-da 6 olasıdır. Yəni, burada baxırıq ki, biz əgər ədədin 100-ə bölüb 20-yə vurmaq əvəzinə 5-ə bölünməsi daha da işimizi səmərəli edir. Məsəl üçün, başqa bir misala baxaq. 40-ın, deyir, 30%-ni tap. 40-ın 30%-ni tapmaq üçün əvvəlcə 40-ın 10%-ni tapaq. Deməli, 40-ın 10%-ni tapmaqdan ötürü 40-ı bölürəm 10-a. Bu elədir 4. Yəni, 10% bərabərdir 4-ə. Bərabərdir, burada yazılış düzgün olmasa da belə yazıq. Ədədin 10%-i 4-ə bərabərdirsə, 30%-in içində 3 dənə 4 olduğuna görə 4 vurulsun 3, o da bərabərdir 12 olacaqdır. Deməli, ədədin 10%-ini tapmaq daha asandır. Ədədi 10-a bölürük. 40-ı 10-a böldük 4 və 30%-in içində də 3 dənə 4 olduğu üçün deməli 40-ın 30%-i 12-yə bərabərdir. Başqa bir misala baxaq. Məsəl üçün, deyir ki, 14-ün 50%-ni tap. 14-ün 50%-ni tapmaq üçün ya 14-ü 100-ə bölüb 50-yə vurmaq lazımdır. Ya da ki, 14-ün biz dərsin əvvəlində dedik ki, 50%-ni tapmaq üçün ədədi sadəcə olaraq 2-yə bölmək lazımdır. 2-yə bölmək üçün 14-ü 2-yə bölmək daha rahatdır. Bölünsün 2, bərabərdir 7. Deməli, 14-ün 50%-i 7-yə bərabərdir. Eyni qayda ilə 14-ü 100-ə bölüb 50-yə vursan da yenə də 7 olasıdır. 5-ci sinif məsələlərində faizə aid olan məsələləri bu qaydalarla çox rahatlıqla işləmək mümkündür. 6-cı sinifdə isə faizin nisbətən daha mürəkkəb məsələləri ilə tanış olasıyıq. Sağ olun, uğurlar.